Mədə bağırsaq problemləri, ürək bulanma, qusma, yüksək hərarət bu cür şikayətləri dərin sezonu açılandan sıx-sıx eşidirik. Mütəxəssislərin sözlərinə görə buna səbəb vətəndaşların qadağan olan dəniz suyunda infeksiya miqdarının çox olduğu çimərliklərdən istifadə etmələridir. Bu, xüsusilə az yaşlılar üçün daha ciddi təhlükədir. Çünki adətən uşaqların dənizdə çimərkən bu suyu udmaları sağlamlıqlarına mənfi təsir göstərir. Suya girəndə su çox içirəm, başım çirənlənir, ürəyim bulanır. Mən dənizdə adətən çiməndə uşaq vaxtları suyu çox udurdum. Məni həkimə zədə aparırdılar, elə olurdu. Nə olurdu, özünü necə hiss eləyirdin? Onda mənim ürəyim bulanırdı, başım zadım ağrıyırdı, qızdırmam zadım qalxırdı onda. Dəniz suyunu içəndə başım ağrıyır. Başqa haran ağrıyır? Başqa böyrək. Səhiyyə Nazirliyinin mütəxəssis eksperti Emin Məmmədov bildirir ki, dəniz suyunda infeksiya miqdarının çox olduğu ərazilər təhlükə mənbəyidir və bir sıra xəstəliklərə yol açır. Qadağan olunmuş yerdə də çimirlər. Demək ki, orada xəstəliklərin rast gəlmə ehtimalı çox yüksəkdir. Həmən o dəniz suyunun insan mədə bağırsağına düşmə şansı da demək olar ki, nə qədər qorunsuz da mövcuddur. Göz, qulaq xəstəlikləri, yəni infeksiyanın sudan qulağa düşməsi, xüsusilə uşaqlarda kəskin mədə bağırsaq pozuntuları olur. Burada bir neçə faktor var. Ürək bulanma, qusma və qarın getmə verə bilər. Bu mikroblar kəskin mədə bağırsaq infeksiyalarına səbəb olurlar. Bəzən qanlı ishala qədər gətirib çıxarda bilirlər. Çimərlikdə bəzən istəməyərək də olsa dəniz suyunu udulması halları baş verir. Bəs bu zaman hansı tədbirlər görülməlidir? Əgər bu hallar müşahidə olunursa, xüsusilə uşaqlarda maye balansı, bədənin mineral itkisinin qarşısını dərhal almaq lazımdır. Çünki bu uşaqlarda fəsadlara səbəb ola bilər. Mütləq pediatr, ərazi üzrə həkimə müraciət eləmək lazımdır. Yetkin şəxslərdə isə bu elə hallar müşahidə olunursa, bol miqdarda maye tükətmək tövsiyə olunur. Qeyd edək ki, Səhiyyə Nazirliyi tərəfindən aparılan monitorinq nəticələrinə əsasən Şıx, Sahil, Höfsan, Türkən, habelə Sumqayıt, Yalama, Navran, İstisu, Seyidli kəndi, Lənkəran və Astara çimərliklərində dəniz suyunun tullantı çirkəb suları ilə intensiv çirklənmə hallarına rast gəlinib. Bu ərazilərdə dəniz suyunda bakterioloji çirklənmənin normadan dəfələrlə yüksək olması aşkarlanıb.